İrşad Elektroniksi mağazalarından herkese salam. Bu günlərdə istər nağd, istər taksit şəkildə İrşad Elektroniksi mağazalarından əldə etdiyiniz Samsung Galaxy A71 və yaxud Samsung S20 FE modelləri sizə hədiyə qazandıracaq. Elə hədiyəmiz də Samsung brendinin UV Sterilizer məhsulu olacaq. UV Sterilizer nədir deyə sual yaranırsa, o zaman icmalımızı izləməyə davam edin. Son sonu və 2020-ci ildə hər kəsin diqqət etməli olduğu məqam təbii ki, sağlamlıq və təmizlik oldu. İstənilən əşyə toxunduqdan dərhal sonra əllərimizi xüsusi məhlulla təmizləməyə çalışırdıq. Lakin diqqətdən kənarda qalan smartfonlarımız elə virus mənbəyi idi. Çünki sevimli smartfonlarımız eyni zamanda zərərli bakteriyaların və virusların da sevimli cihazına çevrilib. Samsung brendi də sizi və ailənizi düşünərək UV Sterilizer adlanan cihazını təqdim etdi. Yəni dezinfeksiya aparatını. Qutunun içərisindən çıxanlar istifadə kitabçası və cərəyana qoşmaq üçün naqildir. Naqilin bir tərəfi USB-A, digər tərəfi USB-C-dir. Onu da qeyd edim ki, bu cihaz yalnızca dezinfeksiya üçün deyil, eyni zamanda şarj yığmağa da sizə köməklik etmiş olacaq. Gəlin elə S20 FE modeli üzərində sınayaq. Qutunun içinə nəzər yetirdikdə xüsusi şarj yığmaq üçün sahəni görürük. Deyircəklər var və bu deyircəklər vasitəsilə telefon zəminə tam oturmur. Beləliklə, ultrabənövşəyi şüalar həm telefonun arxa, həm də ön tərəfini sterilizə etmiş olur. Kənarlarında ultrabənövşəyi lampalar yerləşir. Telefonu yerləşdiririk qutuya. Artıq şarj olma başladı. Qeyd edeyim ki, 10 watt gücündə şarj olma qabiliyyətinə malikdir. Qutunu bağlayırıq, düyməni basırıq. Və budur, 10 dəqiqə ərzində aparat sterilizə edəcək. Budur, 10 dəqiqə keçdi və biz aparatı açırıq. Əlimdə saxladığım Samsung S20 FE modeli əhatəmdə olan mobil telefonlar arasında ən təmizi sayılır, çünki 99% bakteriyalardan və viruslardan təmizlənmiş hesab edilir. Siz bu cihaz vasitəsilə yalnız smartfonları deyil, eyni zamanda xırda əşyalardan açar, eynək və yaxud qulaqlıqlarınızı da sterilizə edə bilərsiniz. Və bu məhsulu biz sizə hədiyə edirik. Bunun üçün İrşad Elektroniks mağazalarına yaxınlaşıb Samsung Galaxy A71 və Samsung S20 FE modellərini istər nağd, istər taksit şəkildə əldə edirsiniz. Əlavə sualınız olarsa irshadelektronics.az saytı və Ulduz 0171 telefon nömrəsi xidmətinizdədir. Hələlik!